Gürcüstan-Azərbaycan əlaqələri, yəni əslində bizim çox uzaq keçmişimə gedib çıxır. Çünki yaratılışdan bu iki millət bir-birinə qonşu olublar. Yəni bunların qisməti, qədəri elə bir yerdə biçilibdi. Baxsaq başımıza gələn faciələr də o qədər oxşardı ki, istər keçmişdə, istər bugündə. Müstəqilliyimizi qurduğumuz illər və günlər də çox bir-birinə yaxındır. Yəni arada bir neçə ay belə fərqlərimiz var. Rusiya tərəfindən başımıza, yəni o vaxtki Sovet hökumət tərəfindən başımıza gələn qanlı hadisələr də bir-birinə çox oxşardı. Çünki hər iki dövlət müstəqillik uğrunda küçələrə çıxdıqda Rus tanklarının, o dönəmki seri dövrün ordusunun ayaqları altında qaldı və bu faciələri biz yaşadıq. Və bugün də faciələrimiz oxşardı. Yəni, bugün də Gürcüstanda separatizm, bildiyiniz kimi Abxaziyanın, Osetiyanın zorla Gürcüstandan qoparılması məsələsi bugün də hələ də həllini tapmayan bir məsələdir. Eyni zamanda Azərbaycanın da Qarabağ problemi, Qarabağın Azərbaycandan qoparılması və beynəlxalq təşkilatlar bu sahədə nə qədər də çox istər BMT-də, istər ATƏT-in missiya qrupu tərəfindən pislənilsə də, xüsusi qətnamələr qəbul eləsə də hələ də çox təəssüf edirik ki, xalqımız bu bəlaların acılarını yaşayır. Hələ də Azərbaycanda və Gürcüstanda qaçqınlar var və bu qaçqınların artıq uşaqları böyüyübdür, yaşları keçir və onlar evlənir və onlar vətəndən uzaqda qalaraq vətənə dönəcək həsrətlə yaşayırlar və o ümidlə də hələ də çalışırlar. Görünür, bu qədər taleyimiz, qismətimiz yaxınlaşdırıb, Allah tərəfindən yaxınlaşdırıldığı kimi də xalqlarımız arasında da, məsələn, qız vermək, qıza almaq, adət-ənənələrimiz, mətbəximizin ümumi şeyləri o qədər çoxdur ki, və biz məcburən, qədərdən bir-birimizə dost olmağa, qonşu olmağa elə bir ki, yazılmış, məcbur olmuşuq. Yəni, bugün Azərbaycan prezidenti, yaxud Gürcüstan prezidenti tərəfindən bu missiya çox layiqincə yerinə yetirilir. Azərbaycanın sərmayələri məhz birinci Gürcüstana qoyulur. Və bizə ki, statistikaya baxsaq görərik ki, Azərbaycan tərəfindən Gürcüstana çox böyük sərmayə yatırılıbdır və hər ildə bu sərmayə artır. Bu təkcə dövlət tərəfindən deyil, eyni zamanda özəl şirkətlərin də marağı çərçivəsində Gürcüstanda olan sahibkarlarımızın sayının artması buna bir növ sübut edir və göstərir. Və bütün bunları əgər nəzərə alsaq, biz burada xüsusilə enerji təhlükəsizlik məsələsində Azərbaycan və Gürcüstanın birliyindən də danışmalıyıq. Çünki Azərbaycandan ötürüləcək neft və qaz kəmərlərinin böyük əksəriyyətinin məhz Gürcüstan ərazisindən keçirilməsi heç də təsadüfi deyil. Əslində bu da Azərbaycan dövlətinin Gürcüstana olan sevgisinin bir nümunəsidir və bariz nümunəsidir ki, Azərbaycan dövləti göstərirdi ki, öz dostluğuna və qardaşlığında sadiqdir və ona görə də məhz bu neft kəmərləri, qaz kəmərləri Gürcüstan ərazisindən keçirildi. Bunun başqa bir tərəfindən yanaşsaq, beynəlxalq aləmdə yanaşsaq, yəni bugün Gürcüstan-Azərbaycan ikisi bir arada Avropanın qaz təhlükəsizliyini, enerji təhlükəsizliyini birgə çıxış eləməyə başladılar. Yəni həm regionun enerji təhlükəsizliyinə xidmət etməklə bərabər, eyni zamanda beynəlxalq aləmdə artıq, yəni bu layihələr təkcə regionu əhatə etmir. Artıq beynəlxalq status aldı və beynəlxalq aləmə çıxdı. Bugün Avropanın özündə bu təhlükəsizlik məsələsi tam həll olunmayıb, yəni qaranti altına alınmayıb, amma bütün Avropanın gözü bugün Azərbaycan və Gürcüstandan keçən qaz kəmərlərinə dikilibdir və ümidlər, böyük ümidlər var. Nəqliyyat məsələlərində də Gürcüstan-Azərbaycan arasında tranzit nəqliyyat məsələlərində də böyük işlər görülür. Son dövrlər dövlət rəhbərləri tərəfindən və hökumət qurumları tərəfindən bir çox beynəlxalq status daşıyan tranzit nəqliyyatın layihələrinə icra edilir və yeni layihələrə imzalar atılıbdır. Yəni biz nəqliyyat, beynəlxalq nəqliyyat məsələlərinə baxanda bugün hər bir Gürcüstanın, hər bir Azərbaycanın çox ümidlə gözlədiyi gün, yaxın günlərdə yəqin ki, inşallah bizə nəsib olacaq o günü görmək ki, Bakı-Tbilisi-Qars dəmir yolu. Bu əslində Avropaya çıxışın ən gözəl yəni təcəssümü olacaqdır, yolu olacaqdır. Çünki artıq Bakıdan minən hər bir kəs Tbilisi üzərindən
ölkəsindən çox rahatlıqla Avropaya çıxmaq imkanı əldə edəcəkdir. Və burada həm də biznes strukturlarının inkişafına da böyük təkan verəcəkdir. Çünki həmin bölgələrdəki biznes strukturları öz məhsullarını çox rahatlıqla Avropaya nəql edə biləcək və çıxardacaq, ixrac edəcəkdir. Və son statistikalara baxanda mənim üçün çox maraqlı oldu ki, Azərbaycan və Gürcüstan arasında olan alış-veriş mübadilə 1 milyardın üzərindədir. Və bu doğrudan da çox böyük göstəricidir. Yəni, məncə bu yaxınlıq başqa bizim regiondakı başqa dövlətlər arasında böyle bu qədər yaxınlıq, bu qədər dostluq münasibəti yoxdur. Əlbəttə, bu dövlət rəhbərlərinin əməyidir ki, bu yaxınlıq bu dərəcədə yarana bilibdir və bunun üzərində işlər götürülür. Beynəlxalq aləmdə, beynəlxalq məsələlərə yenə də qayıtsaq, baxsaq, heç təsadüfü deyil ki, BMT-də, Avropa Parlament Assambleyasında və digər ATƏT-in müzakirələrində və digər beynəlxalq qurumlarda Azərbaycan rəhbərliyi, Azərbaycan dövləti həmişə Gürcüstanın haqq səsinə səs verib və 11 dəfədən çox Azərbaycan tərəfi Gürcüstan qaçqınlarının öz doğma yurduna, Abxaziya, Setiyaya qayıtması məsələsini qaldırıbdır və bunun üstündə israrla durur. Təəssüf sizlə deyək ki, bugün qonşu dövlətlərdə bu haqq səsinə, Gürcüstanın bu haqq səsinə səs verən başqa dövlətlərin adını çəkə bilmirik. Elə qonşu Ermənistanı götürək ki, o bu sahədə tam tərsinə, əksinə səs veribdir və Gürcüstanın ərazi bütövlüyünü qorumaq əvəzinə onun əleyhinə olaraq parçalamasına xidmət eləyən mövqedən çıxış eləyibdir. Yəni, əslində bizim bu dostluğumuz, qonşuluq siyasətimiz o qədər genişdir ki, məsələn, humanitar sahədə də çox böyük əməkdaşlıqlar var. Qoyun, istər Gürcüstanda yaşayan azərbaycanların, istər Azərbaycanda yaşayan gürcülərin hər sahədə öz töhfəsini vermə imkanları yaradılır. Və bugün Azərbaycan prezidenti, məsələn, Gürcüstanda yaşayan, Azərbaycanda yaşayan gürcülər üçün bir qarantdır. Və onların istənilən sahədə, istər mədəni əlaqələrin inkişafında, istər digər sahələrində, Azərbaycanda gedən proseslərdə gürcüləri görmək mümkündür. Və onun qarşılığı olaraq, məsələn, mən bu yaxınlarda Azərbaycandan gəlib Tiflis şəhərini gəzdikdə, doğrudan da şəhər günü-gündən gözəlləşir və abadlıq işləri aparılır. Bu da istər-istəməz insana çox gözəl bir duyğu verir. Və ən çox məni duyğulandıran məsələ gözəl Kürt şəhərinin sahilində, gözəl bir parkda Heydər Əliyevin büstünü gördük, heykəlini gördük və bu sahədə də görülən işlər qənaət bəxşdir. Məsələn, bu yaxınlarda Azərbaycanın çox məşhur sənətçisi və mahnıları hələ də dildən dilə gəzən, hələ də unudulmayan Bülbülün heykəlinin burada məhz Tiflisdə qoyulması, açılması mədəniyyətimizə bir töhfədir Gürcüstan tərəfindən. Eyni zamanda qarşılıqlı konsertlərin olması. Daha çox sözsüz ki, mən Azərbaycanlıların burada istər Marniyuldə, istər Tiflisdə, istərsə də Rustavidə verilən konsertlərinin, bayram şənliklərinin təşkili məsələlərini xüsusilə qeyd edilmək istəyirəm ki, yəni bu sahədə bir ortaq işlərimiz olur və bu sahədə də bir çox irəliləyişlər var. Son dövrlər gürcü dilli mətbuatda ara sıra Azərbaycan haqqında yazılara rast gəlinir. Ancaq mən arzu edərdim ki, məsələn, ədəbiyyatların mübadiləsi daha çox olsun. Məsələn, Azərbaycanın bəzi şairlərinin Azərbaycanda çıxan bəzi kitablar haqqında xülasələr, bəzi tərcümələr Gürcüstanda aparılır. Amma bu mütəmadi olaraq bir-birimizə yaxınlaşmaq üçün mütəmadi olaraq aparılması məqsədə uyğun olardı. Məsələn, biz müasir gürcü yazarlarını tanımaq istəyərdik. Müasir gürcü şairlərini yaxından tanımaq istərdik. Eyni zamanda mən düşünürəm ki, Gürcüstan elitası da Azərbaycanın ədəbiyyat sahəsində baş verən yenilikləri, yeni şairlərimizi, yeni yazıçılarımızı tanımaq istəyir. Məsələn, bugün Gürcüstanın harasına gitsə, Səməd Vurğunun adını çəksə, yəqin ki, tanımayan gürcü yoxdur. Qarşılıqlı olaraq Azərbaycanda da Şota Rustavellini tanımayan heç elə bir adam tanıya bilməzsiniz. Və orta Azərbaycanın böyük hissəsi onun əsərlərini oxumuşdur. Yəni, o keçmiş zamanlarda tərcüm olunduğuna görə və bugün latin qrafikasında da dərc olunduğuna görə. Amma yeni nəsil üçün yeni yaradıcılıq mübadilələri biraz zəifdir və düşünürəm ki, bu sahədə də işlər görüləcəkdir.
Mən bir media sahəsində çalışan adam kimi, bir mətbuat işçisi kimi daha çox marağım əlbəttə ki, mediadakı olan əməkdaşlıq cəlb eləyir. 2013-cü ildə Azərbaycan Jurnalist Qadınlar Assosiasiyası burada Qruziya Novosti-nin ofisində bir anlaşma imzaladıq və bu anlaşmaya görə Gürcüstan mediasının bir qrup üzvləri, baş redaktorları, eyni zamanda Azərbaycanın bir qrup jurnalistləri arasında Facebook üzərində hələlik Tbilisi Baku media bir körpü yaratdıq. Təəssüf ki, deyim ki, bu çox uzun zaman sürə bilmədi. Yəni istədiyimiz səviyyəyə qalxmadı. Yəni orada mübadilə, informasiya mübadiləmiz var idi, amma bu daha çox rus dilləri arasında oldu. Yəni gürcü mətbuatı və Azərbaycan mətbuatı arasında o qədər də inkişaf eləmədi. Amma bu gün Gürcüstan və Azərbaycanın ortaq dərdləri var. Ən böyük dərdimiz bizim Qarabağ, Gürcüstanın Abxaziya, Osetiya problemi. Və bugün separatizmdən hər iki dövlət əziyyət çəkir. Və təəssüf sizə qeyd eləyirəm ki, bəzən biz bir-birimizə dəstək olmasaq, bugün regionda böyük layihələrdə qoşula bilməyərik, böyük dövlətlərin qarşısında əriyib yox ola bilərik. Bu təhlükəmiz olduğu halda, bugün təəssüf sizə qeyd eləyirəm ki, bəzi media orqanlarında təəssüf sizə qeyd eləyirəm ki, kənar qüvvələrin və kənar dövlətlərin əli ilə bəzi məlumatlar, yalançı məlumatlar sızdırılır və bu xalqı aldadaraq, onun ətrafında ajotaj yaradılaraq bir-birimizə qarşı qaldırırlar. Və bu əslində nəyə xidmət eləyir? Bu əslində nə Gürcüstanın, nə də ki Azərbaycanın mənafiyinə xidmət eləmir. Bu kənar qüvvələrin, Azərbaycan və Gürcüstanı zəiflətmək istəyən, torpağında gözü olan qüvvələrə bir növ xidmət eləyən, nərə xidmət etmiş oluruq. Yəni, əslində, mən düşünürəm ki, bu sahədə gürcü mediası çox titiz yanaşmalıdır və bu məsələlər çox həssas yanaşmalıdır. Azərbaycanda bu sahədə media daha yumuşaq yanaşır. Medianın hər hansı bir şəxs tərəfindən belə bir məsələ qaldırılarsa, digər media tərəfindən qınalınır. Amma mən təəssüf edirəm ki, gürcü mətbuatında hələ ki biz bunu görmürük. Çox təəssüf edirəm, çox az sayda jurnalist, peşəkar jurnalist bu təhlükəni hiss eləyir və bu məsələdə həssas yanaşır və diqqətli olur. Amma bugün məsələn gürcü dili mediada əgər biz separatizm hansısa Azərbaycanlının yanlışlığını, ümumi Azərbaycanlıların, burada yaşayan Azərbaycanın adına çıxarılıb və ona separatizm damğası vurulursa, bu böyük yanlışlıqdır. Bu, Azərbaycan dövlətinin apardığı, Gürcüstan dövlətinin apardığı, yüksək səviyyədə apardığı işlərə bir növ kölgə salmaqdır və xələl getirməkdir. Biz BMT-də əgər bir-birimizi dəstəkləyiriksə, biz Avropa Şurasında Azərbaycan, Gürcüstan ərazi bütövlüyünü tanıyırsa və bunun üçün çaba göstərirsə, təbliğat kampaniyasını aparırsa da, burada yenidən elə bir yazılar, hansı ki Azərbaycanın tarixən, baxsaq tarixi keçmişinə, Azərbaycanlar heç zaman nə terrorda, nə də separatizmdə özünü göstərməmişdir. Heç bir Azərbaycanın adını bu iki sahədə biz hallandığını görməmişik. Tarixən də belədir, bugün də belədir, sabah da belə olacaq. Çünki bu millətin yapısında bu yoxdur. Amma bugün hansısa bir İranlı, Türk, Azərbaycanlıların burada etdiyi tədbirlərdə hansısa bir bəyanat veribsə də, yanlış fikirlərə yol açıbsa da, bu heç də demək deyil ki, bu bütün Azərbaycanlıların fikridir. Və mən fikir vermişəm, Azərbaycanlıların burada görülən bütün tədbirlərində mütləq iki dövlətinin ikisinin də bayrağı qaldırılır. Həm Gürcüstan bayrağı, həm Azərbaycan bayrağı. Yəni, bu qardaşlığımızın bir simvoludur. Bu bərabərliyin bir simvoludur. Bu gücümüzün bir simvoludur. Ona görə də mən ümid edirəm ki, bu çıxışımın sonunda ki, bu sahədə görüləcək işlər davam edəcəkdir. Həmin gürcü mətbuatındakı həmin insanların mütləqə bir diyalog açılmalıdır. Onlar dəvət edilməlidir. Və gürcü mətbuatı da öz tərəfindən o yalançı separatizm qüvvələrə xidmət edən, yəni Azərbaycandan və Gürcüstandan kənar və bu iki dövləti parçalamağa xidmət edən düşmənçilik ayrı-ayrı parçala və hökm sür siyasətinin yerinə yetirənlərə qarşı təpki göstərəcəklər və onları öz səhifələrində, öz media orqanlarında yer verməyəcəklər.